Hem şey beləşərsən, yoxsa ancaq karın arxası belə olursan. Ölməzdən öncə həyata keçirəcəyiniz üç şey nədir? Tozlu zəngil adını sevirsiniz. Dərs metodikanız necədir və sistemi necə qurursunuz? Okey, bizdə Kalan metodudur. Kalan metodu nədir? Bu haqda da videomuz var, lənət olsun. Buna da buradan baxa bilərsiniz. Kalan metodu. Kalın metod, yəni qramatikadan və epatriklardan uzaq olan bir metodikadır və daha çox biz uşağa yəni dərsdə öyrətməyə çalışırıq. Yəni, məsəl üçün, atıram bugünkü dərsimiz qayıs Tubi-dir. Tubi haqqında qramatika keçirsən və gedib deyirsən, get page 7-dən 9-a qədər çalışmaları elə gətir. Yəni, olmaz. Bizdə, məsəl üçün, daha çox speaking sistemi vardır, yəni danışıq əsasında qurulur. Bunlar nədir? Məsəl üçün, 3 minutes speech ola bilir, ya da ki, biz topik əvvəlcədən veririk, conversation hazırlıq olur. Ya da, məsəl üçün, uşaqları riski təkrar salırıq ki, dərsə bir də görürsən ki, 4-5 dənə əlavə uşaqlar qoşulubdur. Uşaq belə qalır ki, axı, mən bugün təkil edirim, ya, bugün sən conversation edəcəksən, əziz insan. Yəni, belə-belə təz köşələrindən bu metodikanın sistemi qururuq. Yəni, qısaca qramatika yoxdur və çox ev tapşırığı yoxdur. Yəni, eynən, ev tapşırığı ilə çox yükləmək o demək deyil ki, tələbə bunu eləyir. Tələbə, yəni, əgər dil öyrənirsə, söhbət burada abituriyyətdən təbii ki, getmir. Abituriyyətləri, sonra magistraturaya hazırlaşan tələbələr deyək ki, çıxmaq şərti ilə ingilis dilini öyrənmək istəyən, bu dildə danışmaq istəyən tələbələr üçün mənim həmişə məsləhətim odur ki, yəni, bu dili bilirəm, o demək ki, bu dildə danışa bilirəm. Yəni, danışmaq üçün də nə lazımdır? Kifayət qədər vocabulary, yəni söz bazanız olmalıdır. Danışığınızda istifadə olunacaq qramatikalar, o strukturanı qramatika kimi öyrənmirsən. Mənə desən, present simple-da passive simple-da fərqini bilirsən. Sən onu danışığında istifadə edə bilmirsənsə, bunun mənə bir xeyri yoxdur da, yəni. Ona görə və təbii ki, listening görümünü keçirik. Çünki qulaq açılmasa, dilin açılmağı qeyri-mümkündür. Yəni, əgər normal pronunciation-la danışmaq istəyirsə tələbə, yəni... Ən azından danışığı üçün mütləq, belə deyək ki, listening görümlü materiallar da lazımdır. Bədbəxtçilik məncə olan ibarətdir ki, yəni uşaqların balacalıqdan beyinlərinə ingilis dilinə ünsiyyət vasitəsi kimi yox, subject kimi, yəni dərs kimi, yəni mən bundan imtihan verib qiymət alacağım kimi beyinlərini yürüdürür deyə. Onlar yəni həmişə ona o tiplə baxdılar və hal-hazırda summativ qiymətləndirmə, təslimat tiplə mənə şeyin nəsə. Təslimat bizdə şey, telif atıb. Yəni, dediyim oldu ki, həqiqətən, yəni, ingilis dili ümumiyyətcə uşaqlar üçün maraq dərnəyi kimi olmalıdır. Sən onun qabağın dərs kimi versən, onun responsibility kimi yanaşacaq. Yəni, mən bunu məcbur öyrənməliyəm kimisindən. Amma yox, sən əgər ingilis dilini onun ürəyində sevgini yaratsan, o məsəl üçün maraq dərnəkləri olurdu bir zamanlar, bilmiyorum, bizim məktəb vaxtlarında olurdu yox, amma xaricdə əlbəttə ki var. Yəni, bu dil ünsiyyət vasitələrini Spanish-də ola bilər, Russian ola bilər, English-də onun içərisindədir. Onu maraq dərnəyi kimi seçib o dili öyrənməyə çalışırlar, maraqları üçün. Yəni, sırf imtihan vermək üçün... Ay, əsəbləşdim, yox. Lazım deyil mənim. Okey, yox. Sevgiliniz varmı? De cavab ver. Yeyilə bilən bir şeydir, bu mənim həmişəki dark mizahımdır. O nə olan şeyimiz görməmiş. Personal informationlara qarşıyıq. Yəni, oldu, olmadı bu bizim məsəl üçün tədrisimizlə və ya verdiyimiz education-la bağlı bir şey olmadığına görə uşağa cavablamanın da bir mənası yox. Adam var ki, kirləşir ki, məsəl üçün, müəllimin əgər sevgisi varsa, dərsə az vaxt ayıracaq. Yəni, biz elə insandan da bundan söz qoymaq. Kurs açarkən maliyyə yardımı necə əldə etdiniz? Biz birinci daydəyimiz yoxdur bu. Yəni... Çox pullu papamıza yoxdur bu. Continue. Hal-hazırda kursu yoxdur, yəni mən hal-hazırda kursu tədris keçmirəm. Və o zaman da maliyyə yardımını mən dəstəkləməmişdim, yəni mən elə etməmişdim. Çünki mən kurs açacaqsa, onun tamamilə strukturası fərqli olacaq. Azərbaycan daki kurslar kimi olmayacaq. Tamamilə fərqli bir ideya var beynimdə və Allah qoysa bir gün mən onu gerçəkləşdirəcəyimi bilirəm. Amma yəni, maliyyə yardımı ilə hər hansısa bir kursu yəni, açmamışıq ver. Yəni, biz maliyyə dəstək eləməmişik, biz sadəcə olaraq reklam və tələbə dəstəyində bulunmuşuq da belə deyək, o da ki, o zamanlar başlayıq. Uşaqlarla işləmək çətindir ya böyüklərlə? Ay, buyur, uşaqlarla... Ya uşaqları tutub yanaqlarını sıxmaq istəyirəm. İşləyə bilmirəm, mən ney deyim? O belə bir videonu deyirəm. Bu suallar belə də, hər şey YouTube videolarıma baxın elə bir. Həsəsə bilirəsin. Yenə video var, buralarda bir yerlərini görəcəksiniz. Yəni, uşağa tədris eləmək üçün qabaq keçmədən əvvəl mövzulardır. Aynen.
Ama kaldı ki, kaldı ki uşağın tədris prosesindən çox çətindir uşaqlar. Yani bunu məncə valideynlər de daha yaxşı bilir və ümumiyyətcə bazı uşaqlara dərs keçən bağça və ifadəsi müəllimləri de başa düşər. Yani, eynən, mən uşaqlarla işləyə bilmirəm şəxsən. Mən işləyə bilirəm. Yani, həqiqətən, Gülara xanımda hədsiz dərəcədə səbir var. Böyüklə işləyəndə, yani o böyük mənim o da dediyim eləməlidir də, uşaqda söhbət olmur. Yani biraz onu istəyir arada, məsələn, Gülara onun istədiyini eləyə bilir. Amma məndə söhbət yoxdur. Yani, bir de şəxsləndirmək lazımdır məncə, yani şəqalatla məsələ bunun axı. Sen şu an kökəlir, kimdir deyirlər? Yok, falan verdiğim de olub, yani uşaq sırf bana sevirdi ya. Aynen. Şakirtlərinizlə olan ən maraqlı və ən xoşa gəlməz fəlsəniz. Qəşək. Bu sualı kim veribsə onu? Şəkillərin ən maraqlı anı deyim də, mənim de studentim var idi, yəni təzə-təzə işlədiyim vaxtlar idi və mən belə bəlkə də özü izləyəcək bunu nə varsa. Mən adam bildiyimiz məsəl üçün 30'lardaydı, iş adamıydı və mən ondan soruşmuşdum ki, sevgili rəng nədir? Təbii ki, bu mənim lap əvvəlki vaxtlarıma dayanır. Çünki insanın məsəl üçün zahiri görünüşü ciddidir də, yəni bilirsən ki, bu insan ciddi insandır, çox deyib gülməz və s. və laxır. Mən onun what's your favorite color soruşdum və o mənə pink rəng dedi, bildiyimiz roz rəng. Belə qaldım. Dedim ki, əslində yenə rənglərin fərqi yoxdur, sadəcə olaraq o zahirdə olan insana necə pink rəngi sevə bilər axı deyib bir gecə düşünmüşdüm, yəni belə qalmışdım. Çünki pink rəngi sevənə daha cute olurlar, didiş olurlar. Poncik olurlar. Yani poncik olurlar. Aslında pink rengi sevmirəm by the way. Ama yani o insanın pink rengi sevmək ehtimalı biraz qəribəydi. Maraqlını mən dedim. Sən hiç xoşa gəlməz edənim. Xoşa gəlməz adətən, yani məni izləyən hal-hazırda əgər xanım müəllimlər varsa, ümumiyyətcə xanımlar varsa bunu çox gözəl başa düşərlər. Yani xoşa gəlməz hadisə sadəcə belə deyə bilərəm ki, məsələn bəzən qarşı cinsdən yani düzgün olmayan sözlər eşidə bilirik ki, bunda da ki, kifayət qədər sərhədimiz bəllidir, kifayət qədər ciddiliyimizi qoruyuruq bu sahədə. Və ona görə xoşa gəlməz hadisə deyəndə bəzən bəlli. Yəni elə olur ki, qarşı cinsdən həqiqətən yola gedə bilmirəm, qarşı cinsdə olan tələbə ilə. Çünki, yəni mənə sadəcə olaraq çatmır elə bir şey. Əgər mən sənə dərs keçirəmsə, bu fənni mən sənə tədris edirəmsə, yəni sən necə başqa bir şey yapmayacaq bilərsən. Xoşa gəlməz hadisə, bu söhbət sadəcə mənim ixtisasımdan getmir. Mən əminəm ki, digər ixtisaslarda olan xanımlar da bu problemlə üzləşirlər. Ona görə də xoşa gəlməz hadisə saçımı deyərdim. Nəyə görə məhsiz? Qəşəng. Çox qəşəng sualdır. Təşəkkür edirəm bu sualı verən insana. Ha, nəyə görə məhsiz? Mən cavab verəyim. Ver. Niyə görə mən yox? Mən yox da, yəni niyə mən yox? Məhsiz deyəndə ki, yəni əgər nə bilim nə qədər insan məni seçibsə, yəni bu insanların bir bildiyi var zaten. Yəni hal-hazırda mən çox məşhur həkimlərlə, məşhur jurnalistlərlə, həqiqətən çox sahəsinin professional insanlarla işləmişəm. Yəni o insanlar mənə güvənibsə, neçə insanlar güvənib ki, məsələn 3 ay bunların vaxtı var və hər hansısa bir imtahana hazırlaşmalıdırlar və yaxud da vizaya girməlidirlər sırf danışıq öyrənmək üçün. Mən əgər onlara söz verib sözümün arxasında durmuşamsa, o deməkdir ki, mən sözümün arxasında duran insanım. Yəni həmişə insanın söhbət sadəcə iş baxımından getmir, münasibət belə quranda. Bu insan sözünün arxasında dururmu, dürüstdürmü? Əgər dürüstdürsə zaten hər şeyi eləyəcək. Yəni ona görə mən sözümün üstündə duran insanım. Bir insana deyirəmsə ki, sən bunu eləyəcəksən, mən bunu sənin üçün eləyəcəm, o deməkdir ki, eləyəcəm. Qədər. İkinci dəfə. Əslində mənə ümumiyyətcə ilk baxışdan xarici görünüşümə görə mənə müəllim cismi çox verən yoxdur. Yəni hətta belə bir hekayə danışmaq istəyirəm. Deməli, dərsə yeni uşaqlar gəlirlər və gözləmə otağında mənim dərs başını görürlər. Onların ilk dərsləri idi. Mən də nəsə təsdiqdən oradan çantam qalmışdı və dərs vaxtına kimi dedim, yəni gözləmə otağındadır, çantam gedib götürməliyəm. Getdim götürmək istəyirdim ki, çantamı valideyn mənim sifətə baxıb elədi, bax. Mən o hadisəyə nə qədər görmüş. Belə baxdım, dedim ki, Gülarə mənə belə nədi? Haa, yaxşı. Normalda məsəl üçün sınaq dərslərimiz olmağına olur və valideyn istəyirik. İstənilən adam gəlir sınaq dərsinin müddətində baxa bilərlər. Və çox vaxt məndə belə bir hadisə olmur, amma nə qəribədirsə, həmən valideyn tərəddüd elədi və dedi ki, yox, mən sənə dərslərində oturdum, of course, yad otura bilərsiniz. Yəni, yenə də biraz çətin olurdu mən
mənim olduğunu algılamaq. Artıq dərslərdən sonra verirdilər ki, yəni xarici görünüşün bir dəxəsi yoxdur. Niyə məhz mən desəz, kimi çox maraqlısan və hədsiz maraqlı dərs keçirsən. Bunu günlərdən soruşur. Mən özüm haqqımda özüm nəsə deyə bilmirəm. Mən qısa konkret deyirəm. Yəni mən ingilis dilini bilə-bilə Dilarənin keçirdiyi dərsdə oturmaq mənə xoşuma gəlir. Çünki hədsiz maraqlı keçir və yəni bilirəm mən bu mövzunu olsun da ki bilirəm. Sadəcə o qədər maraqla izah edir ki, bir də qulaq assam yəni yenə yorulmuram. Daha ki dəhşət maraqlı dərs keçirəm. Özümü biləndən ingilis dil üzrə hazırlıqlara, kurslara gedirəm. Hələ də öyrənə bilməmişəm. Hal-hazırda ingilis dili öyrənməyə qarşıma məqsəd olaraq qoymuşam halaldır. Siz həqiqətən bu yolda mənə kömək edə bilərsinizmi? Əslində çox gördüyüm bir şeydir. Məsəl üçün kursa gedib dayandırmalar, həvəsdən düşmələr, motivasiyadan düşmələr və s. Amma tema burasındadır ki, adamın özü də istəyir öyrənmək və özü istədiyi, öyrənmək istədiyi halda sərt tədris metodikası və müəllimə seçirlər və o da qat-qat onun motivasiyasını öldürür. Amma yəni mümkünyyəti olmayan bir şey yoxdur, əziz insan, əgər bu suala cavab verən burada görürsənsə. Yəni, if you want, you can do this, really. Yəni, belə Azərbaycan dilə çevirsə, yəni istəsən, həqiqətən onu edə bilərsən və sən istədiyin cür köməkliyi də edə bilərik günlər xanımına. Və əgər istəsən, bizə müraciət edə bilərsən və çox hal şəkildə belə yoxdur. Yəni, 40-50 yaşlarda tələbələrimiz 65 yaşında tələbə olub. Yəni? Həqiqətən. Deyirdi ki, oğullarım Amerikada oxuyur, bir Amerikada, bir Almanya'da oxuyur. Onlar çox qəşə ingiliscə bilir, mən də onlar üçün öyrənmək istəyirəm. Və öyrəndi. Niyə ingilis dili? Anonimim dəqiq. Hə, anonim sən. Niyə ingilis dili? Beynəlxalq dildir. İstənilən iş yerinə gedən zaman intervyunuz ingiliscə olacaq. İstənilən dediyimi hal-hazırda yəni əksər şeyləri elədir. Gələcəkdə xarici təhsil istəyəcəksinizsə, nə bilim, əgər işinizdə vəzifənizi artırmaq istəyəcəksinizsə, yəni sizə onsuz da ki, bu dil lazımdır, yəni başqa çıxış yolu yoxdur. Əgər bir international dildirsə, mütləq öyrənmək lazımdır. Adı üstündə beynəlxalq. Yəni artıq bilirsiniz necə, hansı dövrə gəlmişik. İnsana deyəndə ki, mən artıq ingilisini bilirəm. Neyin? Onsuz da bilməli səndə. Onsuz da bilməli səndə başa at onları. Yəni, məncə, yaxşı ayılmışsan. İşə düşməyən vaxtıdır. Elə. YouTube kanalında videolar fikrincə, yarım videodan öncə belə maraqlı olur. YouTube kanalında video fikirləri elə olur, özüm yəni fikirləşirəm, elə olur, məsələn, mənim yoldaşlarım. Amma əgər faizə böləsi olsa, 50% mən deyərdim ki, Samir, yəni editorum, hansı ki, işinin profesionalı bir sözlə, yəni Samirə burada çox-çox salamlar, hansı ki, videomda sən burada edirsən, əziz dostum. Yəni onun da Instagram hesabına baxa bilərsiniz. Yəni bu dərəcədə möhtəşəm editləmə, bu dərəcədə işinin profesionalı olmaq həqiqətən ayrı bir şansdır mənim üçün. Nə yaxşı mənim o cür dostum var və həmin videolarda editləyəndə yəni bilirəm ki, çox maraqlı, çox belə deyək də, maraqlı şəkildə yaratmaq üçün editləyir. Yəni YouTube videolarımı özüm editləmirəm, həmişə bu sual verilir. Mən bu işi bacarmıram. Bu işin profesionalı Samir Əlizadədir. Axırda sən tərbiyyəcəm. Bəxtiyar var, yaraşıqlı olan, onun haqqında nə düşünürsən? O mənim best friendlərimdən biridir deyə bilərəm. Dostumdur, nə düşünürəm? Allah bəlanı verməsin. Yaxşı insansın, amma arada, bilmirəm, çox sərt bir xarakterində var. Bu qədər. Başqa bir şey düşünürəm. Çox həmət tanımıram. Həyəcan verici addım oldu. Doğum gününüz nə vaxtı? De. Guys, approximately bir ay sonra 20 sentyabr məlumat günümdür və hədiyə almaq istəyənlər arasında. Mən də onu deyəcəm. Mən də deyə bilərəm. 31 dekabr özdəki günü. Hələ toplamam. Mən də toplamam. Amma zəhkilər əlində çox az qalıb. Yəni hədiyə almaq istəyirsinizsə problem deyil. Yəni mənim adım 31 dekabr, 23 sentyabrdır gülərəyin ki, ad günümü öyrənmişsinizsə düşünürəm bir şey fikirləşirsiniz. Sağ olun. Ya da ki, bilmirəm, qəşəng bir sürpriz gözləyirəm sizə. Yəni günlərə etdiyiniz ideyaları ondan qabaq mənim ad günüm olduğu üçün mənə. Amma mənə deyirsiniz, nə yəni, çox da şeydir. Təbii ki, yalan deyirəm uşaqlara, yəni, belə bir şeyə ehtiyac yoxdur, təbii ki. Yə, mən ciddiyim. Hə, yalan, təbii ki, təbii ki, sualım xanım müəllimələrədir. Hə, Eşəmən bir gələcəkdə halınmadı, burdan da Eşəmənə salamlar. Heç qarşı cinsdə olan tələbələrdən artıq hərəkət davranış görmüsünüzmü? Bəyək, bu haqda danışdıq. Yəni, danışdıq kifayət qədər və cavabını da bəyək. Amma belə normal olmur. Sevdiyiniz şəxs üçün nələr edərdiniz? Ya, sual var. Demə, üç dənə şey qoyub. Bir,
ailənizdən imtina etmək. 2. Ölməyə belə razı olardınız. 3. Bütün xəyallardan əl çəkərdiniz. 4. Kariyeranızı qurbanı verərdiniz. Sevməzdən. Çox uzun oldu. Sen cevap ver, sonra ben geçen cevap veririm. Ben bir de fikirleşmiyorum. Ailemden niye imtina edim ki? Ailemden imtina etmezdim. Bu ne çiviler ben büyüdenim bir de insana göre imtina edemem. Bütün hayalları el çekerdiniz. Düşüncüleri. Ha çekerdin? Hayallarımdan. Aynen o, bakar o insanı ne derecede sevirəm. 4 kariyerimi qurban verirdik. Yox, vermezdim. Ama ölmeye razı olardım yəqin. Çünkü adamı sevirəmsə və bu mənim ailəmdən biri de olabilir. Niyetçə sevdiyim, partnerim de olabilir. Ama sevdiğiniz şəxs deyilsin. Övladım olabilir. Partner mənim aslında deyilsin. Mən, yəni... Sevdiyin şəxs. Ama övlad da şəxs. Sən deyilsin. Şey. Yəni şəxsdir de niyetçə. İndividual. İkini seçerdim yəni. Ölmeye razı olardım. Mən de cevap vereceğim. Hayır. Ailəmdən imtina etməzdim. Kariyerimi qurban verməzdim. Hayallarımdan el çekmezdim, ölmeye razı olmaz. Çünkü bana göre sevgi bu değiller yani. Sevgi kimese göre ölmeyi değil, sevgi kimese göre yaşamayı göze almak. Çünkü ölmene sanırım. Ben de çok eşit psikolog sıfat kim verirsin size, aşk doktoruyum ya. Psikolog ol. Çok eşit bir aşk doktorluğum var böyle, hamıya mesleğet veririm yani. Hamının kurgunda hamıya mesleğet veren tip var, ben oyam yani. Sual gelmişti mənə, yəni onu burada hazırlanmamışdı. Sadəcə WhatsApp-ıma yazıldı ki, o sualda cavab verərsiniz. Xaricdə təhsil məsələsi ilə bağlı. Mən xaricdə təhsil ilə bağlı, belə deyək də, bir mütəxəssis deyiləm. Lakin, yəni bu sahənin mütəxəssisi, yəni sözsüz bir sözdən belə deyim, IMG qrupdur. Hansı ki, onun haqqında da bir video çəkəcəm. Yəni xaricdə təhsil ilə bağlı mənə o qədər çox suallar ünvanlanır ki, yəni mən sadəcə olaraq sizi yönləndirə bilərəm və həmişə də deyirəm, bir işi görürsənsə bu işi professionalı ilə gör. Yəni işində professional olan insan sənə nə kim bir ziyan verə bilər? Yəni sən garantiya verir ki, sən məsələn istədiyin universitetdə falan yerə daxil olacaqsan. Ona görə yəni işində professional deyəndə mənim bir sözdən IMB qrup bilirəm. Yəni ondan o yanı yoxdur da mənə görə. Çünki həqiqətən əksər tələbələrim onlarla belə deyək əməkdaşlıq edib və sonra hal-hazırda xarici universitetlərdə oxuyur. Ona görə də onların professionalluğuna mənim sözüm yoxdur. Bəli, əziz izləyicilər, videomuz bu qədər. Ümidvaram, videomuzdan sıxılmadınız. Bəli, inşallah gələn videolarda görüşənə dək. Əgər YouTube video kontenti fikri əgər sizin beyninizdə olsa, mənə deməyi unutmayın. Çünki el olanda daha yaxşı. Yəni, mən də yeni bir video ideyası ilə gəlmiş olacaq. Qutardı. Hə. Yoruldun? Hə. Niyə yoruldun? Yox, yorulmadım. Mən də yorulmadım. Bunlar çeçirik gedir. Çəkirin. Hə. Bunu söndürək. Beynidir. Basında kalacak bu ne? Cheers. Cheers.